Mübariz Məlisimovun azadlığa çıxmasında Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadənin rolu olunmuş. Kanal 13 Axar Aza istinadən xəbər verir ki, Azərbaycanlı iş adamı Mübariz Məlisimovun azadlığa çıxması ilə bağlı sensasyon faktlar üzə çıxıb. Axaraz Oxu 24.com istinadən xəbər verir ki, Mübariz Məlisimovun azadlığa buraxılmasında Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadənin rolu olunmuş. Belə ki, bütün Qafqazın şeyhi Allahşükür Paşazadə iş adamı Mübariz Məlisimovun azadlığa buraxılması üçün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğandan xahiş edilmiş. Stat, Mübariz Məlisimovun atasının ağır xəstə olmasını, anasının ahıl yaşını, öhdəsində azyaşlı uşaqların olmasını nəzərə alaraq, zat ailələrinizin ali mərhəmətinə güvənərək rica edirik ki, Türkiyə Ədalət Məhkəməsi sürəcində Mübariz Məlisimova mərhəmət nümayiş etdirərək həbsin ev şərti ilə əvəz olunmasına yardımcı olasınız, deyə Paşazadə Ərdoğana yazdığı məktubda qeyd edib. İddialara görə bu məktubdan sonra Mübariz Məlisimov azadlığa buraxılıb. O da vurğulanıb ki, Şeyxə Ərdoğanın xüsusi rəğbəti var. Qeyd edək ki, sözü gedən məktubu Bakı və Azərbaycan Arxiyepiskopu Aleksandr, Azərbaycandakı Dağ Yahudiləri İcmasının rəhbəri Melih Yevdayev, Roma Katolik Kilsəsinin Azərbaycandakı Yepiskopu Vladimir Fekete də imzalayıb. Mənbə sözü gedən məktubun surətini də təqdim edib.